Rusiya prezidenti Vladimir Putin Qazaxıstanlı həmkarı Kasım Jomart Tokayevin adını səhv salıb. KTMT-nin növbədən kənar sessiyası zamanı Putin onu Kemel Jomartoviç adlandırıb. Hamı bilir ki, Qazaxıstan prezidenti Kemel Jomartoviç Tokayev yardım üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvlərinə müraciət edib deyə Putin bəyan edib. Tokayev Putinin səhvini şərh etməyib. Sessiya zamanı o KTMT-nin sülh məramlı kontingentini respublikaya göndərdiyinə görə Putinə təşəkkür edib. Bundan əvvəl dekabrda keçirilən illik mətbuat konfransında Putin Tokayevi nəzərdə tutaraq onu sadəcə olaraq yeni prezident adlandırıb, lakin adını açıqlamayıb.